10 sentyabr Müsavat Partiyasından namizədlər partiya qərargahında parlament seçkilərlə bağlı konferans keçirib. Konferansda seçki öncəsi və seçki dövründə qeydə alınan pozuntu halları səsləndirilib. Arif Hacılı seçkilərdə iştirak etməyin vacibliyini vurğulayıb. Azərbaycan hakimiyyəti ölkədə ümumiyyətlə seçki vərdişlərini aradan qaldırmağa çalışır. Seçki vasitəsilə hər hansı bir dəyişikliklərə, hətta cəmiyyətin nəzəri ümidlərinin də qırılmasına, puç olmasına, sıradan çıxmasına çalışır, buna cəhd göstərir. Yəni, təbii ki, belə bir şəraitdə Müsavat Partiyasının seçkilərdə iştirak etməsi, ayrı-ayrı namizədlərin seçkilərdə iştirak etməsi bu görüntünün yaradılmasına, yəni hakimiyyətin seçkilərin xalqa, cəmiyyətə, seçiciyə aid olmayan yalnız hakimiyyət daxili bir məsələ, hakimiyyətin siyasətinin tərkibinə aid olan bir növbəti prosedur kimi Azərbaycan cəmiyyətinin İctimai rəyinə yeritməsinin qarşısının alınmasında bizim seçkilərdə iştirak etməyimizin müəyyən rolu oldu. Müsavat Partiyası 125 seçki dairəsinin 34-dündən öz namizədlərini irəli sürüb. Onlardan 25 namizəd qeydə alınıb. Namizədlərin heç biri deputat seçilməyib. Partiya nəticələrlə bağlı MCK-ya müraciət edib. Biz Mərkəzi Seçki Komissiyasına verdiyimiz şikayətə 3 gün ərzində Mərkəzi Seçki Komissiyası cavab verməlidir. Amma verməyiblər, bugünə qədər də verməyiblər. Yəni, Mərkəzi Seçki Komissiyası özü bizim şikayətimizə cavab verməyib. Dairə Seçki Komissiyası Mərkəzi Seçki Komissiyasının əvəzindən bizə cavab verir. Halbuki biz heç Dairə Seçki Komissiyasına müraciət eləməmişik. Yəni, növbəti dəfə, yəni bu hüquq pozuntusudur, növbəti bir çox ciddi bir pozuntudur və biz Gülağa bəyin dediyi kimi bu pozuntudan da müraciət eləyəcəyik. Sonda Müsavat Partiyasının 1 sentyabr növbədən kənar parlament seçkilərlə bağlı rəyi səsləndirilib. Seçkilər beynəlxalq demokratik standartlara, hakimiyyətin Azərbaycan dövlətinin üzv olduğu beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklərə cavab verməyib. Müsavat Partiyası azad və ədalətli olmayan qeyri-demokratik, xalqın azad iradəsini əks etdirməyən seçkilər nəticəsində formalaşan Milli Məclisi Azərbaycan Respublikasının legitim qanunverici orqanı hesab etmir. Müsavat Partiyası 1 sentyabr 2024-cü il tarixində keçirilən Azərbaycan Milli Məclisində növbədən kənar deputat seçkilərinin nəticələrinin ləğv edilməsini, ölkədə hüquqi dövlət, demokratik cəmiyyətin qurulmasını təmin edəcək islahatların, o cümlədən seçki islahatlarının aparılmasını Azərbaycan Milli Məclisində yeni seçkilərin keçirilməsini tələb edir. MSK seçkilərin demokratik şəraitdə keçirildiyini deyir. ATƏT isə seçki mühitinin demokratik olmadığını və pozuntu hallarının müşahidə olunduğunu deyir. Gülzar Məmmədli, Amerikanın səsi üçün.